Avtoxuliqanlıq edib qaçan sürücünü yol polisi təqib edir. Qarşıdakı yol polisinə də məlumat verilib ki, Vaz 2107 markalı avtomobil saxlanılsın. Amma bütün cəhdlərə baxmayaraq sürücü qaçmağa cəhd edir. Bu təqib prosesinə təhlükəsiz şəhər kameraları ilə də nəzarət edilir ki, sürücü qaçıb aradan çıxa bilməsin. Çox çəkmir ki, həmin sürücü süni tıxac vasitəsilə saxlanılıb. Görüntülər gecə Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin əməkdaşlarının keçirdiyi reydləndi. Reyd zamanı avtomobili Yasamal rayonu ərazisində yol hərəkətinin əks istiqamətində idarə edən sürücü əvvəlcə yol polisindən qaçıb. Daha sonra o saxlanılsa da polisə heç bir sənəd təqdim etməyib. İndi zəhmət olmasa, xahiş edirik, avtomobilin cərimə meydançasında yerləşdirilməsinə şərait edilir. Çox xahiş edirik. Avtomobilə əlavə avadanlıq quraşdıran sürücülər də yol polisindən yayına bilməyiblər. Bu sürücü avtomobilin səs boğucu hissəsinə daha yüksək səs çıxaran avadanlıq quraşdırmaqla qaydaları pozub. Siz alanda fikir vermədiniz ki, bunun səs boğucusunda bu cür səs var. 4-6 motorlu dedilər. Belə bir boğucusu yox, heç bir yoza vurmuyor. İndi Çalışma motorla belə gedirkən belə. inspektor bir dənə ona qaz ver. Gecə boyu keçirilən reyddə işıqforun qırmızı işığında keçib ağır qəza törədən sürücülər də aşkar edilib. Məhz keçirilən bu tədbir zamanı 30-dan artıq sərxoş vəziyyətdə avtomobil idarə edən sürücülər aşkarlandı. Eyni zamanda avtoxuliqanlıq edən 2 sürücü tərəfimizdən saxlanılaraq barələrində müvafiq sənədləşdirmə aparıldı. Bundan başqa avtomobilə konstruksiya dəyişikliyi və cərimələrini ödəməyən xeyli sürücünün də avtomobili cərimə meydançasına aparılıb.